Mən ümumiyyətlə düşünürəm ki, açıq-saçıqlıq gözəl bir şey deyil. Mənim öz düşüncəmdə, obrazdan qarışmıram. Hə, gündəvi həyatda. Nigar xan, mən sizə bir şey deyim. Cavanlığın özü gözəllikdir. Ay, sağ ol. Cavan yaşda nə geyinsəniz, yaşınıza və bədən quruluşunuza uyğun bu gözəl görünəcək. Məncə, açıq-saçıqlıq bərbad olmaq demək deyil, tərbiyəsiz olmaq demək deyil. Amma qədərində... Ay, sağ olun. Vulqardır. O açıq-saçıqlıq deyil, o vulqardır. Yerinə görə bir də, gedirsin əgər hər hansı bir dəniz sahilinə, hər yerin öz dress kodu var. İcubasa, iş yerinə. Yerin dress kodu var, hər yerə uyğun da geyinmək lazımdır. Sizə bir nümunə verim, razı olarsınız məndən bilmirəm, yox, Rüfət bəy də. Elegant xanımlar adətən, ümumiyyətlə, müəyyən bir statusda olan xanımlar, təhsillərini almış və həqiqətən də imkanlı xanımlar olurlar ki, gözəl vəzifələrdə və s. işləyirlər, onlar açıq-saçıq geyməzlər. Niyə? Çünki ən bahalı brendlər və ən bahalı brendlərin ən bahalı kolleksiyaları adətən qapalı kolleksiyalar olur. Ona görə mən hər zaman düşünürəm ki, açıq-saçıqlıq, misal üçün, müasirliklə əlaqəsi yoxdur, daha çox vulqarlıqla əlaqəsi var. Nəinki qapalı, amma belə deyil, elastik. Öz bədənimin gözəl siluetini... Bu da Nigar xanım yaş məsələsidir. O elegant 19, 18, 17 yaşında olmur. 15, 10 düzdür mü? O elegant o yaş həddidir. Əlbət ki, o yaş həddinə artıq dolğunlaşırsan və nə geyinəcəyi dəqiq bilirsən. Amma yaş dövrü, yenə deyirəm, elə yaş dövrü var ki, qızlardır, cavandılar, gənçdirlər, təzə gedirlər insusta. Əlbəttə ki, o geyinəndə bir şalvanda cırıq istəyəcək, sport stildə geyinəcək. Kürük Onlar başqa düşüncədə olurlar, nəinki sadəcə geyinim. Mən sizə bir şey deyim ki, ümumiyyətlə, mən bu sözü demişəm, qınanmışam, gəlin belə deyim sizə, köbut səslənə bilər. Məsələn, Beyoncé səhnəyə çıxır, mən bugün çox xoşuma gəlir səhnədə bizim müğənnilərimizin geyindiklər, məsələn, Röyasıdır, Səmrasıdır, Aygün xan, hamısı bunlar haqqında... Məncə demək artıqdır, möhtəşəmdir. Gün-gündən də daha möhtəşəm olur. Əlbəttə ki, bu pop ulduzlara aiddir. Sözsüz o xalq musiqisi muğamlarında onlar da öz yerlərini bilirlər. Amma mən nəyə gətirirəm sözümü? Bizdəkilərə baxanda biz ona nəsə yapışdırmalıyıq. Nəsə bir ad qoyum, bunu adət eləmişik. Bizi uşaqlıqdan, biraz haşiyədən kənara çıxacaq, uşaqlıqdan nəyə alışdırıblar bizi? Ayıbdır demə, böyüyə söz demə, ayıbdır. Ayıbdır, ayıbdır. Bu ayıb deyə-deyə biz onun üzünə deməmişik, hep dalda demişik.